Sözsüz ki, hər birimizin ən sevdiyi ifa məhz hazırda işitdiyimiz ifadır. Hələ-hələ də bu sevdalısı olduğumuz ifanı səsləndirən məktəblidirsə, deməli biz sizə bu dəfə bir məktəbdən söhbət açacağıq. Bəli, biz sizə bu dəfə Naxçıvan Qarnizon Tam Orta Məktəbindən danışacağıq. Əziz şagirdlər, bizim bugünkü dərsimiz hidrogenin alınmasıdır. Cənab Polkovnik Leytenant, 10-a sinifi qarşıya gələcək hazır dərsinə hazırdır. Mələk olsun. Naxçıvan Qarnizon Tam Orta Məktəbi artıq 29 ildir ki, fəaliyyət göstərir. İlk dəfə 1992-ci ildə ümummilli lider Heydər Əliyevin təşəbbüsü ilə yaradılan məktəb hərbiçi övladlarının təhsil alması üçün nəzərdə tutulub. İlk başlarda balaca, bir mərtəbəli bina ilə fəaliyyətə başlayan məktəb 2014-cü ildə yenidən qurularaq istifadəyə verilib. İndi bizim qarşısında dayandığımız bu gözəl məktəb o zaman yox idi. O zaman bir mərtəbəli, uyğunlaşmış binada məktəb təşkil olundu. Və demək olar ki, 2014-cü ilə qədər biz həmin uyğunlaşdırılmış binada fəaliyyət göstərdik. Məhz 2014-cü ildə hərbi şəhərcin ərazisində bizim üçün yeni bina tikildi və bu binanın tikintisi şübhəsiz ki, tədrisin səmərəsini, tədrisin keyfiyyətini daha da artırmağa səbəb oldu. Hazırda biz 450 yerlik şagird tutumu olan bu məktəbdə fəaliyyət göstəririk. İl-ildən demək olar ki, məktəbimizin nailiyyətləri artır. Bir faktı mən qeyd etmək istəyirəm ki, ilk 2014-cü ildən sonraki bu təhsilin səviyyəsinin artımı bizim rəqəmlərdə də özünü göstərir. Hazırda məktəb müasir standartlara cavab verən texniki avadanlıqlarla təchiz edilib. Belə ki, burada 3 laboratoriya, 10 elektron lövhə quraşdırılıb ki, bu da şagirdlərin tədrisinə xüsusi köməyini göstərir. Tədrisə verilmiş ərazinə isə sonradan yayılıb ərazinə təsvir edilir. Şəkilə əsasən demək olar ki, düş haqları çoxluqda qərb tərəfi, qərb istiqamətində köçəlmişdilər. Məktəbin uğurları da hər keçən il artır. Artıq bu məktəb Azərbaycan ərazisində tanınan, adından bəhs edilən qabaqcıl təhsil ocaqlarından biridir. Mən Naxçıvan Qarnizon Tam Orta Məktəbinin 10-cu sinif şagirdi Hətəm Nüginin Müşfiq qızı. 7-ci sinifdən bəridir ki, bu məktəbdə təhsil alıram və bu məktəbdə təhsil aldığıma çox xoşbəxtəm. Məktəbimizdə bir şagirdin yaxşı təhsil ala biləcəyi hər cür şərait var. 2 informatika kabinəsi, kimyəvi maddələr və avadanlıqlarla təchiz olunmuş kimya, biologiya, fizika, texnologiya və bunun kimi bir neçə kabinələrimizdə mövcuddur. Bildiyiniz kimi,
Hər il universitetə yüksək balla qəbul olan şagirdlərin çoxu bizim məktəbdən məzun olmuşdur və mən də öz adımdan demək istəyirəm ki, mən də o şagirdlərdən biri olmaq istəyirəm. Bizə müəyyən müddət aralığında sınaq imtahanları keçirilir. Bu sınaq imtahanları bizə həqiqətən də çox köməklik göstərir. Həm bizi gələcəkdə verəcəyimiz qəbul imtahanlarını hazırlaşdırır, həm də bizim özümüzü yoxlamağımıza, səhvlərimiz, yəni bilmədiklərimiz üzərində daha dərindən məşğul olmağımıza kömək edir. Məktəbimiz bizi təkcə bir sahədə yox, bir çox sahələrdə inkişaf etməyimizə kömək edir. Mən və mənim məktəb yoldaşlarım viktorinalarda, intellektual oyunlarda, fənn olimpiadalarında iştirak etmişik və orada müvəffəqiyyətlər qazanmışıq. Mən özüm Naxçıvan Muxtar Respublikasında keçirilən fənn olimpiadasında tarix fənni üzrə 3-cü yerə layiq görülmüşəm. Bundan əlavə bir çox inşa yarışmalarında iştirak etmişəm. Son zamanlarda keçirilən, yəni yaxın zamanda keçirilən Şəhidlər Unudulmur mövzusunda keçirilən inşa yazı müsabiqəsində 2-ci yerə layiq görülmüşəm. Mən Naxçıvan Qarnizonu Tam Orta Məktəbinin 9-cu sinif şagirdi Asif Eminoğlu. Mən öz təhsilimə bu məktəbdə başlamışam və artıq 9 ildir ki, bu məktəbdə təhsil alıram. Məktəbimizin istər təhsil və tədris səviyyəsi olaraq, istərsə də təlim tərbiyəsinə görə seçilən məktəblərdən olduğunu düşünürəm. Məktəbimizdə hər il bayramlar, əlamətdar günlər və istərsə də qan yaddaşımız olan günlərlə bağlı müxtəlif tədbirlər həyata keçirilir və mən bu tədbirlərdə fəal iştirak edirəm. Həmçinin məktəbimiz bu il 4-cü qrant müsabiqəsində qalib olduğuna görə də bununla bağlı müxtəlif tədbirlər keçirildi və bu tədbirlərdə də fəal iştirak etdim. Məktəbimizin şagirdləri həmçinin müxtəlif fənn olimpiadalarında, müsabiqələrdə də fəal şəkildə iştirak edir. Bu il mən Naxçıvan Muxtar Respublikası fənn olimpiadasında fizika fənni üzrə çıxış etdim və Naxçıvan Muxtar Respublikası üzrə 1-ci yerə layiq görüldüm fizika fənnindən. Həmçinin bu il bununla yanaşı artıq Naxçıvan Muxtar Respublikasında 2-ci ildir ki, həyata keçirilən Saban tədqiqatçılar layihəsində də fəal şəkildə iştirak etdim. Mənim layihəm burada Rusiyanın Penza şəhərində keçirilən gənc alim və mənim elmdə addımım elmi praktiki konferanslarında iştirak etdi və mən bu layihəmlə onlayn şəkildə çıxış etdim və mən diplom və sertifikatla təltif olundum. Məktəbimizdə həmçinin dərsdən kənar müxtəlif məşğələr də keçirilir, idman məşğələri keçirilir və bu məşğələlər üzrə biz müxtəlif yarışlarda da iştirak edirik və bu yarışlarda da müxtəlif nailiyyətlər əldə edirik. Və məktəbimizin bu nailiyyətlərdə rolu böyükdür. Mən həmçinin Füzulidənəm və bu il Vətən müharibəsində torpaqlarımız işğaldan azad olunub. Mən buna görə də söz verirəm ki, ixtisaslı bir gənc olaraq öz vətənimdə xidmət edəcəyim gələcəkdə. Çəkilişimiz müddətində biz də məktəblə, burada yaradılan şəraitlə və ən əsası şagirdlərin məktəb təhsil sevgisi ilə tanış olduq. Qeyd etmək istəyirik ki, 2019-2020-ci illər ərzində məktəbi 27 nəfər bitirib. Bunlardan 25-i universitetlərə, ikisi isə texniki peşə məktəblərinə qəbul olub. Bu şagirdlərdən 7 nəfəri 500-700 intervalında bal toplayıblar. Hazırda məktəbin 11-ci sinifində 28 nəfər şagird təhsil alır. Bir faktı qeyd edək ki, son 3 il ərzində Naxçıvan Qarnizonu Tam Orta Məktəbini bitirən şagirdlərin demək olar ki, 100% ali və orta ixtisas məktəblərinə qəbul olmuşlar. Mən qeyd edim ki, son 3 ildə 2017-18-ci tədris ilində məktəbi bitirən 33 nəfərdən 31 nəfəri ali məktəblərə, 2 nəfəri texnikuma, 2018-19-cu dərs ilində qutaranlardan çoxsu yenə də ali məktəblərə və 2 nəfəri orta ixtisas məktəblərinə və keçən dərs ilində məktəbi qutaran 27 şagirddən yenə də 25 nəfəri ali məktəblərə, 2 nəfəri isə orta ixtisas məktəblərinə daxil olmuşlar. Bu gün qloballaşan dünyada təhsildə və texnologiyalarda inkişaf müşahidə olunur. Biz müəllimlər də təhsildə baş verən inkişafla, yeniliklə yaxından tanış olaraq öz pedaqoji fəaliyyətimizi dövrün cəmiyyətin tələblərinə uyğun qurmağa çalışırıq. Belə ki, şagirdlərimizə təkcə bilik verməklə kifayətlənməyib, həm də onlarda sağlam və müsbət insani keyfiyyətlər formalaşdırmağa çalışırıq. Çünki şagirdlərə təkcə həyati bacarıqları yiyələndirmək kifayət etmir. Biz özümüz müəllimlər də tədris etdiyimiz materiallarla yanaşı, həm də öz biliyimiz, davranışımız, şəxsi keyfiyyətlərimizlə də onlar üçün şəxsi nümunəyik.
Tədris etdiyimiz hər bir mövzularda digər fənlərə inteqrasiya yaradaraq şagirdlərimizdə vətənpərvərlik hissini aşılamağa çalışırıq. Çünki vətənpərvərlik hissi ailədən başlayaraq məktəb ocaqlarına qədər həyata keçirilən bir prosesdir. Bizim şagirdlərimizdə vətənpərvərlik hissi daha yüksəkdir. Çünki onlar bu hissi öz ailələrindən, atalarının timsalında əyani olaraq görürlər. Bundan başqa, keçirilən dərslərdə onlarda vətənpərvərlik hissi, milli mənlik şüuru yaratmağa çalışırıq. Naxçıvan Qarnizon Tam Orta Məktəbini digər məktəblərdən fərqləndirən cəhətlərdən biri, burada təhsil alan şagirdlərin 95%-nin hərbiçi övladları olmasıdır. Həmçinin məktəbdə Azərbaycanın bütün bölgələrindən olan şagirdlər təhsil alır. Mən Cəbrəlov Sədan Ofalaoğlu, Naxçıvan Qarnizon Tam Orta Məktəbinin 10-cu 5 sinif şagirdiyəm. Məktəbimiz hərbi qulluqçuların övladları üçün yaradılmış təhsil ocaqlarından biridir. Bu, bizim məktəbimizdə təhsil alan şagirdlərin 95%-dən çoxunun valideyni hərbi qulluqçudur. Bizim məktəbimizdə şagirdlərin yaxşı təhsil alması üçün kimya, fizika, biologiya laboratoriyaları, həmçinin informatika fənninin icrası üçün ayrılmış kompüter sinifləri fəaliyyət göstərir. Həmçinin ayrı-ayrı fənlərlə yanaşı şagirdlərin, biz şagirdlər üçün yaradılmış çağışa qədərki hazırlıq fənnin üçün hərbi kabinələr də vardır. Hərbi kabinələrdə bizə şəhidlərin, milli qəhrəmanların xatirəsinə həsr olunmuş filmlər nümayiş etdirilir. Valideynlərimizin yolunu gedib hər peşəsini seçənlərin sayda az deyildir. Biz şagirdlər arasından Naxçıvan Qarnizon Tam Orta Məktəbində hər il hərbi liseyə, ali hərbi məktəblərinə sənəd verən məzunların sayı az deyildir. Hətta bizim məktəbimizdə şagirdlər hər il 600-700 intervalında bal toplayaraq öz istedadlarını hər il göstərirlər. Biz sonuncu iki viktorinada mənim kapitan olduğum iki komandanın ikisində də Naxçıvan Qarnizon birinci yerə çıxıb, çıxmışdır. Həmçinin intellektual oyunda isə sonuncu dəfə keçilən intellektual oyunda isə bizim Naxçıvan Qarnizonu komandası ikinci yerə layiq görülüb. Mən Emilya Aslanova, Aslanova Rəşad qızı, Naxçıvan Tam Orta Qarnizon Məktəbinin 9-cu sinif şagirdiyəm. Hərbiçi övladıyam. Atamın işi ilə bağlı olaraq Naxçıvan bölgəsinin müxtəlif yerlərində məktəblərdə təhsil almışam. Bizə tədris edilən dərslərdə yüksək səviyyədə oxumağa çalışırıq. Mən və mənim sinif yoldaşlarım təhsildə irəli getmək üçün daha çox səy göstəririk. Biz şagirdlər həm də intellektual səviyyəmizi və dünya görüşümüzü artırmaq üçün Naxçıvan Muxtar Respublikasının ümumtəhsil məktəblər arasında keçirilən yarışlarda iştirak edir, məktəbimizi uğur qazandırırıq. Mən və mənim sinif yoldaşlarım məktəbimizlə qürur duyuruq, məktəbimiz də bizimlə fəxr edir. Sıra ilə dərslərlə biz də tanış oluruq. Qonşu otaqdan gələn musiqi sədaları yolumuzu dəyişir. Biz də musiqinin ardınca yön alırıq. Balaca fidanlar musiqi dərsində kəndimiz mahnısını ifa edirlər. Thank you.
təcrübəni apardıqca hansı proses gedir, hidrogen qazı necə alınır, afət izahatını verərsən, səfərsən də uyğun reaksiyaları bir-bir yazarsan. Gördüyünüz kimi sınaq şüşəsində xlorid tüsü əvvəlcədən tökülüb hazırlanıb, indi isə hidrogen qazının alınması təcrübəsini aparacaq. Buyur afət. Xlorid tüşüsünün içinə əlimdə gördüyünüz sink metalını atırıq və hidrogenin çıxdığını müşahidə edə bilmək üçün şardan istifadə edirik. Şarı ağzına keçirdirik. Hidrogen qazı yüngül olduğuna görə şarı dolduracaq. Bəli, reaksiyanı yaz Cəfər. Gördüyünüz kimi reaksiya gedir. Bunu biraz xlorid tüsünü daha da artıq ata bilərik. Müasir günümüzdə məktəblərdəki dərslər əyanilik prinsipinə əsaslanır. Artıq şagirdlər təcrübələr əsasında dərs keçir, öyrəndiklərini tətbiq edə bilirlər. Bu da təhsilə göstərilən diqqətlə yanaşı, həm də savadlı kadr hazırlığına təsir edir. Uşaqlar, bugün biz mədə bağırsaqlarda həzm prosesini öyrənəcəyik. Dərsimiz mədə bağırsaqlarda həzm prosesidir. Bu prosesin həqiqətən də necə getməsini, hansı şəraitdə getməsini biz öyrənmək üçün sadə bir təcrübəmiz vardır. İstəyirəm ki, bu təcrübəni Nərminə həyata keçirsin. İndi Nərminə elə bir götürəcək, peçeni götürür, bir də yumurta götürəcəkdir və onları qoyur bir dənə polietilen torbanın içərisinə. Ondan sonra üzərinə elə bir ki, su əlavə eləyir və onu əzir. Onu əzir, əli ilə əzir. İndi Nərmin bu təcrübəni aparmaqda birinci hansı prosesi həyata keçirdi? Nərmin, özün izah edə bilərsən, hansı prosesi həyata keçirdi? Bu polietilen torba bizim mədəmizi təsəvvür edin. Çünki bizim mədəmizdə qidalar belə qarışır, eninə, uzununa və köndələn sayı əzərlər vasitəsilə bizim mədəmizdə qidalar qarışır. Mədədə hansı proseslər? Biz dedik ki, əsasən hansı maddələrin parçalanması prosesi gedirdi Nərmin? Adım Qurbanov Cəfərdir. Mən Qarnizon məktəbinin 7-ci sinifində təhsil alıram. Mənim kimya elminə marağım çoxdur. Onun üçün də məktəbdə laboratoriyalarda təcrübələr aparılır və mən bu təcrübələrə marağımla qatılıram. Mən hər dərsdə görə laboratoriyalarda biz təcrübələr aparırıq. Əziz şagirdlər, bugünkü mövzumuz miniatür oyunlar və miniatür etüdlər haqqında olacaq. İlk öncə sizə miniatür nədir, onu izah edeyim. Şahmatda miniatür oyunlar, yəni maksimum 20-25 gedişə yekunlaşmış oyunlar deməkdir. İndi isə sizə iki məşhur oyunu göstərəcəm. 1851-ci ildə Londonda oynanılan Andersen və Kizirski arasında oyunu izah edəcəm. Bu oyun ölməz oyun adlanır. Gəlin oyuna diqqətlə baxaq. Burada göründüyü kimi, ağların J3 gedişinə qaralar F vurur J və H3 gedişindən sonra ağların H1-dəki topu itir. Ona görə burada ağlar məcburdur ki, J3 gedişinin yerinə şah F1 oynasın. Ötən illərə nəzərən, son illərdə şahmat, idman dərslərinə də xüsusi diqqətlə yanaşılır, şagirdlərin hər tərəfli böyümələri üçün bütün şəraitlər yaradılır. Salam uşaqlar. Salam. Hazır. Bugün məktəblərdə xüsusi olaraq tədris edilən fənlərdən biri də çağırışa qədər ki, hərbi hazırlıq dərsidir. Bu dərs nəticəsində şagirdlər ilkin hərbi biliklərə yiyələnirlər. Nəzərə alsaq ki, bugün ordu sıralarında qadınlar da xidmət edir, bu dərslərin mahiyyətini daha da artırır. Naxçıvan Qarnizon Tam Orta Məktəbində təhsillə yanaşı şagirdlərin hərbi vətənpərvər ruhda tərbiyəsi də diqqətdə saxlanılır. Bu məqsədlə xüsusi tədbirlər, viktorinalar, inşa yazı müsabiqələri keçirilir. Məktəbdə
Məktəbimizdə göstərilən bu qayğı, yaradılan imkanlar şagirdlərimizin öz fənlərini, məktəbini sevməyə zəmin yaradır. Məktəbimizdə mütəmadi olaraq keçirilən açıq və nümunəvi dərslər, şeir müsabiqələri, böyük şair və mütəfəkkirlərimizlə bağlı hazırlanan tədbirlər, kitab müzakirələri, inşa müsabiqələri şagirdlərimizin Azərbaycan dili və ədəbiyyat fənninə qarşı olan marağını daha da artırır və bu fənni sevmələrinə köməkçi olur. Belə ki, bu tədbirlərdə şagirdlərimiz şeir qabiliyyətini, fikir söyləmə istedadını, səhnə mədəniyyətini ortalığa qoyurlar. Məktəbimizdə şagirdlərimizə elmlə yanaşı yüksək vətənpərvərlik hisslərini də aşılamağa çalışırıq. Ötən günlərimizdə qələbəmizlə bağlı ilk dəfə məktəbimizdə keçirilən açıq dərsimizdə şagirdlərimizə həm vətənpərvərlik hisslərini aşılamaqla yanaşı, yəni burada müharibədə, qələbədə iştirak edən qəhrəmanlarımızın göstərdiyi şücaətliklərdən danışaraq, həm də fənnimizin daha maraqlı, yadda qalan olmasına nail olmuşuq. Müəllim olaraq şagirdlərimizin daha savadlı, dünya görüşlü olması üçün çalışırıq və hansı ixtisasa yiyələnməyindən asılı olmayaraq çalışırıq ki, vətənimizə layiqincə xidmət etsinlər. Mən Naxçıvan Qarnizonu Tam Orta Məktəbinin 10A sinif şagirdi Əsgərova Xədicə Rəşad qızı. İlk öncə bunu demək istəyirəm ki, biz şagirdlərin daha yaxşı təhsil alması üçün məktəbimizdə hər bir şərait yaradılmışdır. Müxtəlif fən kabinələri və idman zalımız mövcuddur. İdman zalımız bütün vasitələrə təchiz olunmuşdur. İdman müəllimlərimizin təşəbbüsü ilə ayrı-ayrı qız və oğlan komandalar yaradılmışdır ki, bunlar da məktəbimizi müxtəlif idman yarışlarında təmsil edir və yer qazanırlar. Təhsil kurslarının keçirdiyi sınaqlardan savayı məktəb müəllimlərimiz tərəfindən hər ay sınaq imtahanları keçirilir və bu sınaq imtahanları nəticələri müzakirə olunur. Biz şagirdlər məktəbimizi bütün olimpiadalarda, intellektual oyunlarda, inşa, dram və şeir müsabiqələrində təmsil edirik və yer qazanırıq. Mən özüm Naxçıvan Dünən və Bugün adı altında keçirilən inşa yazı müsabiqəsində həvəsləndirici yerlə, Ürəklərdə yaşayan Dahi adı altında keçirilən inşa yazı müsabiqəsində isə üçüncü yerlə mükafatlandırılmışam. Ötən illərdə isə biz məktəb şagirdlərlə bərabər bu tədbirlərdə iştirak etmişik. Mən öz atamın işi ilə əlaqədar olaraq bir çox məktəb dəyişmişəm. Lakin bunu qeyd eləmək istəyirəm ki, hal-hazırda təhsil aldığım Naxçıvan Qarnizonu Tam Orta Məktəbinin digər təhsil ocaqlarından fərqləndirən cəhətlərdən biri də budur ki, burada ciddi nizam-intizam qaydaları tətbiq olunur. Biz şagirdlərin gələcəyə vətəndaş, daha faydalı bir vətəndaş kimi böyüməsində məktəbimizin rolu əvəzsizdir. Mən Naxçıvan Qarnizonu Tam Orta Məktəbinin 10-cu sinif şagirdi Mehdi Yusuf Cəlloğlu artıq 7 ildir ki, bu məktəbdə təhsil alıram. Digər məktəblərdə olduğu kimi bizim məktəbimizdə də təlim və tərbiyə xüsusi yer verilir, diqqət göstərilir. Bunun nəticəsi olaraq məktəbimizdə hər il qəbul imtahanında yüksək bal toplayanların, olimpiadalarda yer tutanların sayı getdikcə artır. Məktəbimizdə yalnız təhsilə deyil, idman sahəsində də böyük rəğbət var. İdman müəllimlərimizin səyi nəticəsində məktəbdən dərsdən kənar məşğələlər keçirilir və bizim hər tərəfli yetişməyimiz təmin olunur. Bunun nəticəsi olaraq da biz müxtəlif respublika daxilində keçirilən idman yarışlarında yaxşı nəticələr əldə edir, nailiyyətlər əldə edirik. Biz də həmişə məktəbimizi yaxşı təmsil etməyə, onun adını uzatmağa çalışırıq. Diqqətimizə səbəb olan dərslərdən biri isə idman dərsi oldu. Məktəbdə idmanın futbol, voleybol, stolüstü tenis, handbol və s. növləri keçirilir. Mən Yusifli Fuad, Naxçıvan Qarnizonu Tam Orta Məktəbində təhsil alıram. Bizə həftədə 2 dəfə idman dərsi tədris edilir. Və günün ikinci yarısında isə bizim məktəbdə idman növlərinə dair dərnək olur. Bizim məktəb idman yarışlarında hər zaman iştirak edir və hər zaman qalib gəlir. Mən Həsənli Yusif Abiloğlu Naxçıvan Qarnizonu Tam Orta Məktəbinin 6A sinifində oxuyuram. 6 yaşımdandır ki, idman ilə məşğul oluram. Mən idmanı çox sevirəm. Mənim futbol, voleybol, handbol və stolüstü tenis ilə növlərlə məşğul oluram. Bizim məktəbimizdə də idmanla məşğul olmaq üçün çox gözəl şərait yaradılmış və fiziki tərbiyə dərsləri yüksək səviyyədə keçirilir. İdmanla məşğul olmaq çox gözəldir. İdman güclü və sağlam olmaq deməkdir. Biz güclü və sağlam olsaq,
vətənimizi daha da yaxşı qoruya bilərik. Mən buradan bütün uşaqlara, daha doğrusu idmanı sevməyənlərə deyirəm ki, idmanla məşğul olsunlar və güclü olsunlar. Həmçinin bu idman növlərinə qızların da marağı çoxdur. Qeyd etmək lazımdır ki, məktəbin qızlardan ibarət voleybol komandası Muxtar Respublikada keçirilən yarışlarda böyük uğurlar qazanıb. Qazandığı növbəti uğur isə Təhsil Nazirliyi tərəfindən elan edilən 4-cü qrant müsabiqəsində Vətənimizə xidmət edirik layihəsi ilə qalib olmasıdır. Bu yaxınlarda Azərbaycan Respublikası Təhsil Nazirliyi tərəfindən həyata keçirilən Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 4-cü qrant müsabiqədə Naxçıvan Qarnizonu Tam Orta Məktəbi Vətənimizə xidmət edək. Şagirdlərin Azərbaycançılıq məfkurəsi və milli ruhda tərbiyəsi mövzusunda layihədə qalib olmuşdur. Həmin tədbirlərdə şagirdlərimiz yaxından iştirak etmişdirlər. Rollu oyunlar nümayiş etdirmiş, şeirlər qirayət etmiş, vətənpərvərlik ruhunda mahnılar, marşlar səsləndirmişdilər. Bu da onlarda olan vətənpərvərlik hissinin daha da yüksəlməsinə, vətənimizə olan sevgilərinin daha da artmasına səbəb olmuşdur. Naxçıvan Qarnizonu Tam Orta Məktəbi bilirik ki, 30 ildir fəaliyyət göstərən bir böyük bir ailədir. Mən də bu ailənin 7 ildir üzvüyəm. Bu məktəbdə dərs dediyimə görə fəxr edirəm. Bir faktı da qeyd edim ki, 2010-cu ildən başlayaraq məktəbimizə hər il demək olar ki, bir şagirdimiz qızıl medalla, bir neçə şagirdimiz fəxri, xüsusi nümunəli fərqlənmə atestatı ilə bitirmişlər. Bunların hamısı əlbəttə ki, təhsilin səviyyəsinin işarəsidir və biz bununla fəxr edirik. Eyni zamanda bu son 3 ildəki nailiyyətlərimiz, bəlkə də bundan qabaqçı illərində nailiyyətləri hamısı onu göstərir ki, Muxtar Respublikada, Təhsil Qarnizon Məktəbində deyil, bütün Muxtar Respublikada təhsilin səviyyəsi, həmişə diqqət mərkəzindədir və biz bununla demək olar ki, fəxr edirik. Muxtar Respublikanın gənclərinin Azərbaycanda tutduğu mövqeyi biz həmişə yüksək qiymətləndirmişik. Bugün Naxçıvan Qarnizonu Tam Orta Məktəbində 65 müəllim çalışır. Bu pedaqoji heyətin, 65 nəfərlik pedaqoji heyətin içərisində 4 nəfəri əməkdar müəllimdir. Onlardan 3 nəfəri Azərbaycan Respublikasının, bir nəfəri isə Naxçıvan Muxtar Respublikasının əməkdar müəllimidir. İçərimizdə tərəqqi medali ilə təltif olunmuş müəllimimiz, rəşadətli əməyə görə medali ilə təltif olunmuş müəllimlərimiz vardır və bu şübhəsiz ki, bizim əməyimizə dövlətimizin verdiyi yüksək qiymətdir. Bu il bizim məktəbimizin bir çox sahələrdə uğurlar qazanıbdır və bu uğurlarımızdan biri də bu il həyata keçirdiyimiz layihə ilə bağlı oldu. Azərbaycan Respublikası Təhsil Nazirliyinin xətti ilə 4-cü qrant müsabiqəsində biz iştirak etmək hüququ qazandıq, müsabiqədə qalib olduq və bu ilin oktyabrın 15-dən fevralın 15-nə qədər olan müddət ərzində biz bu layihənin icrasını həyata keçirdik. Bu layihənin icrası çərçivəsində bizim şəhid ailələrindən 4 görüşümüz oldu. Onların şagirdlərimizə verdiyi tövsiyələr,
vətənpərvərlik ruhunda şagirdlərimizin tərbiyəsi istiqamətində böyük demək olar ki, addımlar atıldı və bu layihədə layihənin əsas mövzusu şagirdlərin Azərbaycançılıq mövzusunda məfkurəsində tərbiyəsi və milli vətənpərvərlik ruhunda tərbiyəsi idi. Bax, bu istiqamətdə bütün elə hesab edirəm ki, bizim əsas borcumuz, məktəbin təhsilinin əsas borcu məhz şagirdləri bu istiqamətdə formalaşdırmaqdır, onları gələcək üçün tərbiyə etməkdir. Mən Naxçıvan Qarnizonu Tam Orta Məktəbinin 8-ci sinif şagirdi Nəcəfli Oğuz. Qarşımdakı gördüyünüz model drone modelidir. Bu, əslində hərbi üçün hazırlanmış kamerayla görüntülənmək üçün olan drondur. Mən bunu texnosərcə olacaq, onun üçün düzəltmişəm. Hələ ki, üstündə işləyirəm, tam funksiyaları yerində deyil. Mən bu işlə lap balaca vaxtımdan məşğul oluram. Mənə lap balaca vaxtımdan atam və dostlarım mənə bu işi həvəsləndirmişdilər. Mən də yavaş-yavaş işə maraq göstərərək belə modellər düzəldirəm. Naxçıvan Qarnizonu Tam Orta Məktəbinin 7C sinif şagirdi Mahmudzadə Mirnəməd. Mənim düzəltdiyim isə mina təmizləyən robotdur. Funksiyaları bunlardır ki, minaya yaxınlaşaraq üzərinə bir ağırlıq qoyur və bir qədər məsafə getdikdən sonra həmin o ip gəlir. Mən hələ bunun üzərində işləyirəm. Bunun üzərinə bir neçə fənər və yaxud da kamera qoyma kimi fikrim də var. Mənim atam hərbiçidir deyənə mənim belə işlərə daha çox marağım var. Qısa vaxt ərzində biz də məktəblə tanış olub, qazanılan uğurlardan bəhs etdik. Verilişimiz yekunlaşsa da, məktəbin uzun, məsuliyyətli və uğur dolu yolu davam edəcək. Biz isə bu yolda onlara uğurlar arzu edirik.